Salam, xoş gördük hər birinizi, hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər, eyni zamanda abituriyentlər. Bu günlərim sizlə bir mövzu üzərində işləyəcəyik. Bu mövzu Səsli Qız poemasıdır. Mən bu dəfə kitab vəsaitin özünü nəzərimdə saxlamışam, vəsaitin üzərindən sizə gedəcəm izahı. Da doğrusu dərs vəsaitinin üzərində, yəni orta məktəb dərsliyinin üzərindən gedəcəm. Sanki görüntü mənə daha rahat gəldi burada, ona görə seçdim bunu. Mən əsas sizə məzmun ardıcıllığıyla danışacağam. Bunu bu formada üstündən bir-bir hadisələr açıqca gedəcəyik. Bir də axırda önəmli bir məqamı bildirəcəm sizə. Onun üzərində işləyəcəyik. Deməli, birincisi, əvvəla onu deyim ki, bu əsər, belə deyək də, Əhməd Cavadın əsarətə düşmüş bir ölkənin aldığı vəziyyətlə bağlı yazılıb. Yəni, böyük ehtimal ki, yəni, bu Azərbaycan nəzərdə tutulub burada. Azərbaycan Xalq Cümhuriyyətinin artıq süqutu və s. bu kimi şeylərə toxunması real görsənir sanki. Davam edək, başlayaq. Bizim üçün əsas önəmli məsələ əsərin məzmun xüsusiyyətləri, forma xüsusiyyətləri bunlara diqqət eləməkdir. Deməli, oxuduğum tarixlərdə qanıçan bir hökmdar bir ölkəni amansız eyləmişdir tarimar. 6 aydan çox sürən qanlı bir mühasirə tutulmuşdu çox acı basqına birdən-birə. Demək, müəllimlər, bax burada bu onu göstərir ki, deməli, burada qanlı hökmdar deyəndə, yəni qalib hökmdar da deyirik biz buna, ölkəni qırğına amansız bir formada tarimar eləmişdir. Amma bunu birbaşa olaraq əldə eləməyib. Yəni, ölkəni birdən-birə ələ keçirtməyə bacaran bir şəxs deyil. Çünki 6 aydan çox mübarizə gedibdir. Yəni, desə ki, çətinlik asanlıqla ölkəni ələ keçirdi, deyərsən, səhvdir. Niyə? Çünki 6 ay mühasirədə qanlı bir mühasirə gedibdirsə, demək ki, bu müqavimət göstəribdir yerli xalq. Ona görə də 6 aydan çox sürən qanlı bir mühasirə tutmuşdu çox acı basqını birdən-birə. Yüz minlərlə atılan can yanğısı oxları dişləri ilə çeynib sərilmişdi çoxlar. Yəni, çox insanları canından keçmiş, can yanğısı oxları dişləri ilə çeynib sərilmişdi çoxları. Yəni, çoxsu çox insan yəni burada məhv olub, vətən uğrunda yəni burada məğlub ölkənin nümayəndələri, insanları çox ölmüşdülər, onu vurğuluyur. Doğranmış əllərində qırıq qılınç qəbzəsi boğulmuşdu köysündə igitlərin son səsi, yəni igitlərin ölümü, yəni ki, neçə canlar bu vətən uğrunda qurban getmişdi, yəni qanlı hökmdar məhz ölkəni bu vəziyyətə qoymuşdu. Yurdunu verməyənlər doğranmışdı xınçaxınz, tökülmüşdü yerlərə dağ kimi qalxan qılınc. Yəni, yurdu verməyənlər, yəni o mübarizə aparan adamlar ki var, döyüşən, axıra qədər, lord ildə desək, dirəşənlər, doğranmışdı xınçaxınz, tökülmüşdü yerlərə dağ kimi qalxan qılınc. Yəni, qılınclardan, qalxanlardan bir dağ sanki yığılmışdı üst-üstə. O yanda qanlı gövdə, bu yanda gövdəsiz baş, yəni insanın bədəni başından ayrıldığı bir səhnə burada canlandırılıb. Yəni, bu da var. Ola bilər, misranın içində də verər də, deyər ki, hansı misrada, da doğrusu əsərdə tutalım ki, insanın bədənini başından ayrılması ilə bağlı epizod var. Gördüyünüz kimi bu epizod burada var, dana bilmərik. Yüz minlərlə qız qadın dağılmışdı düzlərə, ölüm rəngi çökmüşdü saralan üz gözlərə cənnət kimi bir ölkə məzarlığa dönmüşdü. Bir çox evlər yıxılıb, xanimanlar sönmüşdü. Xaniman evlər deməkdir də, belə deyək. Xanimanlar sönmüşdü. Yəni, deyir ki, dağılmışdı düzlərə ölüm rəngi çökmüşdü. Yəni, hər yerdə ölüm ruhu vardı, hər yerdə ölüm gedirdi. Saralan üz gözlərə cənnət kimi bir daha doğrusu ölüm rəngi çökmüşdü sarılan üz gözlərə cənnət kimi bir ölkə məzarlığa dönmüşdü bir çox evlər yıxılıb xanimanlar sönmüşdü işlənməmiş qalmadı bir cinayət bir günah yəni hər şey işləndi cinayətdə günahda
Yəni bu ölkədə işləndi yad ölkə yad hökmdar tərəfindən. Əzmişdi insanlığı ordusu ilə padişah. Haqsızlıq oldu qanun. Yıxıldı xanimanlar. Əskərsiz komandalar qırıb atdı yayını. Yəni demək istəyir ki, heç bir cinayət də işlənməmiş qalmadı. Bütün cinayətləri orada törətdilər. Əzmişdi insanlığı ordusu ilə padişah. Söhbət burada qanlı hökmdardan söhbət gedir ha. Yıxıldı xanimanlar, əskərsiz komandalar qırıb atdı yayını. Fələk döndərdi zəhərə, bu ölkənin payını zəhər, burada zəhərdir. Bu ölkənin payını elə bir zəhər elədi. Gülmək zaten yox idi. Ağlamaq oldu yasaq. Elə bil ki, gülməyə onsuz da yox idi. Niyə? Çünki ölkə amansızlıqla ələ keçirilir və ölkədə belə deyir, dağıtmaq, talamaq var. Yəni, insanları öldürmək, məhv eləmək varkən nətər burada gülmək ola bilər? Onsuz da gülmək yox idi. Ağlamaq da yasaq oldu. Yəni, gələn hökmdar, yeni hökmdar insanların ağlamağına qadağa qoydu. Zavallı məğlub ölkə, sənə nə hüquq, nə hüquq, nə haq. Yəni, artıq məğlub ölkə zavallı olaraq adlandırılır. Yəni, sənə deyir, hüquq, haq artıq yoxdur, deyə bu formada təqdim olunur. Daha sonra davam eləyək. Belə oxuyacağım bunu. Alt-alta gedir bu misralar. Ona görə çaşmayaq. Ertəsi gün çox erkən. Bu ikinci hissədir. Ertəsi gün çox erkən yuyuldu qaldırımlar. Yəni qaldırım biz bilirik ki, nədir? Qaldırım səki. Yəni səkilərdə qanlar dolubdur da. Ertəsi gün çox erkən yuyuldu qaldırımlar. Şallaqla güldürüldü hıçqırıqlı bir diyar. Hıçqırıqlı diyar deyəndə, yəni məğlub ölkəni el adlandırır. Və şallaqla güldürüldü. Artıq ağlamaq onsuz da yox idi burada. Testdə bəzən verə bilir ki, ağlamaq da yasaq oldu. Gülmək də yasaq oldu. Bəyək misir oxudu mən yuxarıda. Amma elə deyil ha. Ağlamaq yasaq oldu. Amma gülmək onsuz da yox idi. Yəni özündən yox idi. Ha, diqqətli olun burada. Amma qalib şah gülməyi əmr eləyir. Yəni, heç nə olmamış kimi deyir, yəni gülün də, belə deyək. Yəni, burada diqqətli oluruq. Yəni, deyirəm ki, gülməyi yasaq eləyən onlar deyildi. Özlərində gülmək yox idi. Çünki ölkə 6 aydır qanlı bir döyüşdə idi. Ona görə təbiidir bu hal. Və amma ağlamağı yasaq eləmişdilər. İndi səhərsi gün yuyuldu qaldırımlar, şallaqla güldürüldü, hıçqırıqlı bir diyar. Yuyuldu divarlara sıçramış qan ləkəsi. Vay səsi susturuldu, əmr edildi toy səsi. Yəni deyilsə artıq vay olmasın da, yas səsi, ölüm səsi olmasın, gülüşün, deyin gülün də kef, əla, hər şey qəşəngdir. Olmaz. Təbii ki, amma bunu Qalib Şah təəssüf ki, eləyir. Haqqı yoxdur kimsənin söz deyib dərd açmağa. Bəzənib çıxmalıydı gələnlər ağlaşmaya. Yəni deyir ki, haqqı yoxdur kimsənin söz deyib dərd açmağa. Bəzənib çıxmalıydı gələnlər ağlaşmaya. Yəni deyir ki, heç nə olmamış kimi hər şey düzəlməlidir. Yəni, ağlaşmaya çıxanda belə bəzənib çıxmalısan da belə deyək, belə izah eləyir. Döndü oldu qəhqəhə, qan qusanı çıxırıqlar. Dünənə qədər qan qusanı çıxırıqların içində yaşayırdı ölkə. Artıq aldı nə oldu? İndi artıq qəhqəhiyə çevrildi, gülüşə çevrildi. Çiçək səpəcək oldu bütün qəlbi qırıqlar. Çıxmalısan qarşıya, istər öl, istər qal, istəyir öl, istər qal. Elə bil olmamışdı dünənki keşməkeş də, çıxdı güləş üzü ilə o bəxtəvər günəş də. Yəni deyir ki, heç nə olmayıb da, sanki adi bir günlərdən biridir və adi bir formada insanları məcbur eləyirlər ki, yəni ağlamağı dayandırın, gülüşün. Yəni, kef damaqda olun da. Yəni, çıxmalsan qarşıya, istəyir öl, istər qal. Elə bil olmamışdı dünənki keşməkeşdə. Yəni, dünənki hadisə və bugünkü hadisə. Dünən qırğın, bugün deyib gülmək olmalıdır. Və burada da deyir ki, çıxdı güləş üzüylə və burada bir dənə əlavə haşiyə Azərbaycan dili. Güləş sözü. Güləş sözü gül əş leksikdir. Buna diqqət eləyin. Güləş sifətdir. Sifət.
Ona görə pis yazır. Demek güləş sifətli düzəltmə sifətli. Feildən düzələn sifət hesabı olunur. Buna diqqət edin. Bu güləş sözü burada sübut olunur. Dərslərdə bəzən bunu deyirik. Bu bizə çaşdırıcı gəlməsin. Çıxdı güləş üzü ilə o baxdı. Bu bizi nə deməsi? Deyir ki, günəş də heç nə olmamış kimi yenə də doğdu, yenə də belə deyək, adi formada davam elədi. Çıxdı günəş üzü ilə o bəxtəvər günəşlə. Yəni deyir, heç nə olmamış kimi günəş dəmən kimi çıxdı. Davam eləyək 3-cü hissəyinə. Bütün şəhər silkinib əsər qoymadı pastan. Dünənki matəmhanı doğrudan çıxdı yastan. Düşmən şahın gəlişi qanunu bayram oldu. Bir çox dərtli ürəklər qanlı sevinclə doldu. Qəribədir bu insan. Al əlindən canını, istəyirsən ovucla, hortlat axan qanını. Qoparıb əz qəlbini əylən çırpınması ilə, sürükləyib yerlərdə beyninin bağası ilə. Bağa, yəni beynin qapağı. Heç baxma istəyirsən, saflığa, günaha əz, bir yırtıcı cəllad ol, doğra parça-parça kəs. Nə qədər uzun getdi. Qadınsa tut boğ onun, qan qusan fəryadını, qoy çıxarsın yadından sevdiyinin adını. Qızsa atın döşündə, ləhnət gün qızmarında, gəlin səhər hərraca qoy, əsirlər bazarında. İndi gəl baxaq başdan. Deyir, bütün şəhər silkinib, əsər qoymadı pastan. Dünənki matəm hanı doğrudan çıxdı yastan. Doğrudan çıxdı yastan. Doğrudan burada modal söz kimi işlənibdir. Yəni deyir ki, dünənki matəm elə bil yoxdur. Da. Dünənki matəm sual deyir. Dünənki matəm hanı doğrudan çıxdı yastan. Yəni yas artıq yoxdur. Gülüş var. Düşmən şahın gəlişi qanunu bayram oldu. Yəni təbii ki, burada düşmən şah deyəndə o qanlı hökmdardan söhbət gedir. Bir çox dərtli ürəklər qanlı sevinclə doldu. Baxın, qanlı sevinc təzada baxın. Təzad var. Qanlı sevinclə doldu. Qəribədir bu insan. Al əlindən canını. İstəyirsən ovuçla hortlada xan qanını. Qoparıb əz qəlbini. Yəni deyir ki, insan çox qəribədir. Görürsünüz, burada indi açıqlayır, aydınlıq gətirir. Deyir, insan çox qəribədir. Deyir, dünən necə idi, bugün necədir? Dünən nə vəziyyətdə idi, indi nə vəziyyətdədir? Onu deyir. Deyir ki, qəribədir bu insan. Al əlindən canını, istəyirsən ovucla hortlat axan qanını, qoparıb əz qəlbini, əylən çırpınması ilə, sürükləyib yerlərdə beyninin bağası ilə, heç baxma istəyirsən saflığa günaha əs, bir yırtıcı cəllat ol, doğra parça-parça gəz. Yəni, bir insanı bu vəziyyətə sal da, yəni deyir. Hələ davam edir. Qadınsa tut boğunun, qan qusan fəryadını, qoy çıxarsın yadından sevdiyinin adını. Qızsa atın döşündə, lənət gün qızmarında, gəlin səhərraca qoy əsərlər bazarında. Yəni, bir insanı açıqlayır ki, yəni insan budur. Ona qarşı bunları eləyirsən, hələ davam edəcək. Sonra çəkil uzaqdan, məğrur baxışla bir bax, görəcəksən ölənlər, baldırlarda, baldırında bağırsaq, qoşa nöqtə açıqlayacaq, sənin qanlı əlində bitməz qüvvət var deyə hazırdır bağışlayıb datsız-datsız gülməyə. Çox gözəl açıqlamadır, çox gözəl izahdır bu, yəni gözəl təsvir eləyibdir. Yəni deyir, insan belədir, insan belədir deyir. Yəni, ona qarşı bunları ilə, yəni, əz qəlbini, sonra beyninin bağasını çıxart da belə deyə, yey bağası ilə, heç baxma istəyirsən, saflığa günaha əz, yırtıcı cəllad olub, onu doğra parça-parça gəz, qadınsa qusan fəryadını, belə deyək də, qan qusan fəryadını deyir, boğ, nə bilim, qızsa atın döşündə, gün qızmarında, gəlin səhərraca qoy əsirlər bazarında, uzaqdan çəkil uzaqdan məğrur baxışla bir bax, görəcəksən ölənlər baldırında bağırsaq, sənin qanlı əlində bitməz qüvvət var deyə. Aha, yəni bu yerli xalq şah qorxuludur deyə, qüvvətlidir deyə bağışlayır. Deyir şah, yaxşıdır şah, yaxşı şahdır.
deyib onu qəbul eləyirlər. Hazırdır bağışlayıb dadsız-dadsız gülməyə. Yəni yerli əhali gələn şahı nə eləyir? Rahat qəbul eləyir, onu bağışlayır. Etdiyi bu qədər cinayəti bağışlayır və dadsız-dadsız ona gülür. Yəni bunlar onların başına gətirilir, amma insan qəribədir ki, o vəziyyətə sonradan gülür. Bax belə, müəllimlər. Gözəl əsərdir əslində. Heyf ki, çox qısa verilibdir bizə. İndi deyəcəksiniz, qısaya olmağı yaxşıdır ki, elə rahat öyrənə bilirik. Olsun, amma buna da şükür, bu da yaxşıdır. Dördüncü hissədə deyir ki, hazırlandı baş keşiş. Meçit həyətində də. Eyni ilə canlandı iş, danışdı Şişman Xoca. 3 saatdan yuxarı hazır qıldı beyətə mömin müsəlmanları. Nədir bu? Hazırlandı baş keşiş meçit həyətində də. Burada nəzərdə tutulan odur ki, artıq o şahın gəlişi bayram olub. Yəni insanlar gülüşür. Artıq yerli ölkə belə deyək də müsəlmandır. Belə başa düşürük ki, yeni gələn də Xristiyandır. Ona görə hazırlandı baş keşiş meçit həyətində də eyni ilə canlandı iş. Yəni demək istəyir ki, keşiş də hazırlandı. Meçit həyətində də canfəşanlıq başladı. Yəni meçitin həyətində də nəsə belə deyək də o şaha qarşı şey olacaq. Yəni bir qarşılama mərasimi olacaq. Da o şahla bağlı bir müsbət aura formalaşdıracaq da belə deyək. Eyni ilə canlı danışdı Şişman Xoca. 3 saatdan yuxarı hazır qıldı beyətə mömin müsəlmanlar. Artıq meçitin qabağında da müsəlmanlar bir araya toplandılar ki, görək bu şah qarşılanmalıdır. Xaçı ilə keşiş çıxdı. Müsəf ilə şeyxana. Deyir ki, xaçı ilə keşiş çıxıbdı. Müsəf ilə şeyxana. Yəni şeyx çıxdı Müsəf ilə şeyxana. Çıxdılar istiqbala. Xaçla Məsəf yan-yana. Deyir ki, artıq bu iki din xaçla Məsəf, yəni söhbət İslamı nəzərdə tutur burada. İslam dinin elə bil ki adət ənənəsi ilə xaçın adət ənənəsi, yəni ki Xristianlığın adət ənənəsi böyür-böyürə olub həmin şaha qarşılayacaq. Onu qəbul eləyirlər artıq. Xaçla Məsəf yan-yana. Qarnı tox tacir başı dingildəyib gedirdi. Şeyxlərlə yanaşı. Yəni dingildiyə dingilə şeyxlərlə yanaş gedirdi. Niyə bunu belə deyir? Çünki varlı adam, imkanlı adam üçün çox da fərqi yoxdur ki, orada ya qalib şah oldu, ya məğlub şah. Onsuz da mən belə deyim de yaşayıram. Nonsuz da pulum, param, dövlətim var. Yəni onu çox da maraqlandırmır ki, şah kimdir. Ya bu əli oldu, ya vəli oldu, fərqi yoxdur. Ya güclü oldu, ya zəif oldu, fərqi yoxdur. Bu adam onsuz da ki, tacirdir, pulunu qazanır. Ona görə xasla məsələn, qarnı tox tacir başı dingildəyib gedirdi şeyxlə yanaşı. Deyir o nə desələr, A desələr A, B desələr B deyəcək. İnsan əlindən yerə düşməzdi iynə atsan. Yalnız küçələr deyil, evlər gətirdi insan. Dırmaşmışdı uşaqlar mazqallı divarlara, boylanıb dururlardı ürək zəif avara. Yəni demək istəyir ki, burada. Demək istəyir ki, uşaqlar artıq divarların üzərinə çıxıblar, boylanıb dururlardı. Ürək zəif avara. Yəni de, ürək də zəif və avara vəziyyətdə. Dam üstündə qızların solğun dodaqlarında boylanan gəlinlərin ıslaq yanaqlarında. Niyə? Çünki gəlinlərin ıslaq yanaqları o qədər ağlayıblar ki. Qızlar isə o qədər belə deyilsə solğundular ki, solğun dudaqlarında boylanan gəlinlərin ıslaq yanaqlarında solan hüznün yerində indi vardır bir maraq. Görəsən bunlar neyniyirlər yəni? Yəni maraqla baxırlar ki, görəsən indi nə olacaq, necə olacaq? Gələcəyi fikirləşirlər. Nə çiçəklər yetirir bu qan qoxulu torpaq? Nə çiçəklər yetirir bu qan qoxulu torpaq? Burada nə ədatdır? Sayılırken əvvəldən bir ölkənin pənahı. Qarışmışdı xalqına ölkənin məğlub şahı. Aha,
Məğlub şah, qalib şah aydındır. O gəlib deyir, öz keyfində, damağında ölkəni gülüşə dəvət eləyir. Yəni dəvət eləyir deyəndə məcbur eləyir. Amma məğlub şah da insanlara qarışmışdı. Aralıqda, ortalıqda yox idi. Şahın bugün çox ağır daş asılmışdı boynundan. Deyən həmin şahın, məğlub şahın başın ağır daş asılmışdı boynundan. Çıxmayırdı əlləri xələtinin qoynundan. Xələtinin qoynunda əli qoynuna qoyanda deyirlər axı elə durmada pisdir. Elə bil ki o da xələtinin qoynuna qoyub əlini fikirləşir. Çıxmayırdı əlləri xələtinin qoynundan. Keçən gündə edərkən Allahlıq iddiası. İndi bu son cəlala kəsildi durdu asi. Deyir ki, keçən gündə edərkən Allahlıq iddiası. İndi bu son cəlala kəsildi durdu asi. Gir yeri ey padişah. Sənin bu boş başından nələr çəkdi məmləkət? Bir soruş göz yaşından. Yəni deyir ki, nə oldusa bu məğlub şahın bu yəqin ki idarəçiliyindəki qüsurlar, yəni düzgün idarə etməməsi, zəifliyi və s. bunlar deyir. Yəni ortaya çıxardı ki, sən bunun nəticəsində məğlub oldun. Zəifliyin məhz burada ortaya çıxdı. Növbəti misralara diqqət eləyək, müəllimlər. Deyir, açıldı bayraqlar, çalındı boru. Boru nədir? Yəni o belə uzun olur, tütək kimi çalırlar. Tütək deməyək də, yəni tütək balaca olur. Uzun belə olur, bu belə səs çıxır da. Açıldı bayraqlar, çalındı boru. Fələk görməmişdi bu vur havuru. Toz ərşə dayandı, göyə dayandı. Göy dumanlandı, torpaq şaxa qalxdı, toz da canlandı. Qıvrıla qıvrıla boz bir əjdaha gəlirdi salama, büzülmüş şaha. Qaçdı məğlub şahın bəti bənizi. Coşdu dalğalandı insan dənizi. İstidən bayıla, tərdən boğula, birdən bütün başlar çevrildi yola. Gözlər qıyılaraq, qaşlar çatıldı, qələnin bürcündən toplar atıldı. Yəni bu qələ burada deyəndə qala deyir. Qalanın bürcündən toplar, yəni belə deyək də, zərbələr atılıb, toplar vurulubdur. Daha sonra burada növbəti hissələr, bu artıq ikinci hissəyə bağlıdır. Burada da belə nömrələnibdir. Gəlin bunlara da bir nəzər yetirək. Bir. Bu artıq başqa bir məzmundur. Bunu davam eləyək. Nədənsə qatilləri boğmayırmış gözyaşı. Gəldi uğursuz Xaqan. Yəni gəldi uğursuz Xaqan deyəndə burada məğlub şahı nəzərdə tutur. Gəldi uğursuz Xaqan. Əyildi xalqın başı. Baxaraq azğın azğın qan duman gözləriylə ürəkdən məğlub şahın əyləndi sözləriylə. Qalxdı daş, elə bil ki məğlub şahın sözləriylə qalib şah əylənir. Qalxdı başlar səcdədən. Başladı çirkin hesab. Yəni başlar səcdədən qalxdı. Yəni artıq belə deyək də namaz qıldılar. Çirkin hesab. Başladı çirkin hesab. Dodaqlar üzəngidə öpüldü çaxçur corab. Aha, çox maraqlıdır. Dodaqlar üzəngidə. Üzəngi nədir? Atın üzəngisi olur da. Yəni ayağı qoyursan, çıxırsan atın üzərinə və s. Üzəngi odur. Yəni insanlar başladılar o qalib şahın neynəməyə? Ayaqlarını öpməyə. Yəni onu belə deyək də dodaqlar üzəngidə öpüldü çaxçur corab. Yəni o corabını onun çaxcurunu öpürlər. Samur kürkün ətəyi öpüldükçə marça marça. Aha, burada bir məqam var ha, Samur kürk. Samur Rusya olubdu da. Yəni yəqin ki burada da bayaq dediyim məsələ yəni bu cümhuriyyətimizlə bağlıdır və burada Rusların gəlişi, Ruslarla bolşeviklərin olması ilə bizim cümhuriyyətimiz 23 aydan sonra öz süqutu oldu da belə deyək. Orada yəni Samur kürk söhbəti biraz sanki ortaya çıxardır ki, bu Ruslar olubdu. Samur kürkün ətəyi öpüldükcə marça març ayini təqdis etdi. Məsəf ilə qızıl xaç. Yəni deyir ayini təqdis etdi. Yəni məsəflə qızıl xaç. Düşün, qızıl xaç. Məsəf və qızıl xaç. Məsəf İslam, qızıl xaç da Xristiyan. Yəni deyir elə bil ki, bu ayini
Şah gəlir, şaha qarşılayır, camaat onun ayağına düşür, ayağını öpür, nə bilim, corabını öpür vəsait bunlar. Və burada da deyir ki, yəni bu ayini başlayır məsəflə, İslamla Xristianlıq bir yerdə təqdis eləməyə. Ağsaqqallı bir qoca, bir ehtişam əsiri, uğursuz hökmdarın 5 tuğlu baş vəziri. Yetirdi məğlub şaha buyruğunu xaqanın. Yəni bu uğursuz xaqan ki var, bu belə deyək də, söhbət kimdən gedir? Yəni o qalib hökmdar ki var, ölkəni pis tarimar eləyən də, uğursuz hökmdarın vəziri gedir məğlub şahın yanına, o məğlub olan şahın yanına. Və ona deyir ki, malın mülkün bizimdir, amanda ancaq canın. Yəni malın mülkün bizimdir. Yəni gəlib tutmuşuq da bizim əlimizə keçib. Amma canını bağışlayırıq. Qarşı çıxdın xalqına, tutmadı söndü baxdın. Qılınc çaldıq, qazandıq, bizimdir taxtı tacın. Yəni bunu qalib şahın vəziri gedir məğlub şaha çatdırır. Yaşasın bağırtısı, qopunca hər bir yandan hərəkət əmri verdi lələkli baş komandan. Beləcə əski parça bir çırtma ilə atıldı. Bütün bu ölkə xalqı çox ucuza satıldı. Yəni demək istəyir ki, beləcə əski parça bir çırtma ilə atıldı. Bütün bu ölkə xalqı çox ucuza satıldı. Yəni sanki həmin o qalib məğlub şahın heç nə deməməsi, heç bir reaksiya verməməsi artıq ölkəni elə bil təhvil verdi. Yoxsullar boğularkən bu qanlı yaslı vayda xaqan dalmışdı eyşə bağlardakı sarayda. Yəni həmin o qalib şah bağlardakı saraylarda eyşə dalmışdı. Yəni istirahətində idi. Mərman sütunlu qəsrin sarmaşıqlı eyvanı, o olur qədim köhnə evlərdə qabanı belə sarmaşıqla olur. Çıraqlarla bəzənmiş nurlanırdı hər yanı. Çiçəkli köşklü axşam, köşkü axşam. Bəzətmişdi əski şah, Xaqan demişdi. İndi kef eləməmək bir günah. Mənim sadiq vəzirim, gəl gəl baxaq hesaba. Vəzirimin saqqalı boyansın bir şəraba. Yəni nə demək istəyir? Yəni bir şərab içək də. Yəni mən saqqalı şəraba toxunmaq o deməkdir ki, şərab içir. Yəni ora damcılayıb tökülə bilər. Yəni demək istəyir ki, o əski şahın, köhnə şahın bəzətdiyi bu sarayda indi qalib şah eyşə dalmışdı. Yəni belə lord edəsə istirahət eləyirdi. Gəldi ikincisiyə. Görüb burada nə deyir? Göstərdilər Xaqana kəsmə telli bir qızı. Dedilər ki, bu Sara ölkəmizin ulduzu. Fərqi yox, qoy süzülsün, baxsın belə dərindən nə anlar sərxoş baxış Sara'nın gözlərindən. Yəni burada artıq Xaqana, yəni o qalib şaha kəsmə telli bir qız deyəndə Sara nəzərdə tutulur. Səsli qız nəzərdə tutulmur ha. Səsli qız Sara deyil. Bax bunu bir yerə qeyd eləyin. Göstərdilər Xaqana kəsmə telli bir qızı. Dedilər ki, bu Sara ölkəmizin ulduzu. Demək ki, bunu öz həmyerliləri gətirirlər Qalib Şahın qarşısına, deyirlər bu ölkəmizin ulduzudur. Fərqi yox, qoy süzülsün, baxsın belə dərindən. Nə anlar sərxoş baxış Sara'nın gözlərindən? Çünki içmişdi də həmin adam. Çünki deyir ki, o Sara'nın gözlərini belə deyir də, o çox da nəzərində değildi, baxmırdı. Kim ki Sara'nı gördü, çəkdi xeyli yanıq ah. Bir şey qanmadı ondan, o qəlbi kör padişah. Parlayan aləmləri anlar mı qan içənlər? Yəni demək istəyir ki, bunlar Sara'nı deyir, kim ki Sara'nı gördü, yanıqlı ah çəkdi, amma bunu şah heç nə, qəlbi kör. Yəni onun gözü kör deyil, onun qəlbi də kördür, heç nə başa düşmədi. Parlayan alimləri anlar mı qan içənlər? Nə bilir çiçək nədir? Kör gəlib kör keçənlər. Burada deyəndə yəni şahı nəzərdə, qalib şahı nəzərdə tutur. Oxusun əmri çıxdı. Sara coşdu bir daha. Can verən sərxoş gecə
Ölürkən yorğun əzgin, coşdu qızın səsində ölkədə qaynayan kin. Yəni Saraya dedilər ki, neynəsin? Oxusun. Ona görə dedilər ki, oxusun. Sara coşdu bir daha. Can verən sərxoş gecə ölürkən yorğun əzgin. Coşdu qızın səsində ölkədə qaynayan kin. Demək ki, onun səsində ölkədə qaynayan kin görsənir. Boş yerə bir ölkənin haqsızca axan qanı Saranın dodağında canlandı oldu mahnı. Yəni Sara deməli burada oxuyur. Sara burada həmin o oxusun əmrinə görə oxuyur. Amma oxuyanda onun səsində ölkənin ölkədə qaynayan kin, yəni onlara qarşı. Boş yerdə bir ölkənin haqsızca axan qanı Saranın dodağında canlandı oldu mahnı. Və bu mahnının sözləri bunlardır. Mən ki səndən doymamışdım, quş qonmağa qoymamışdım, bir almanı soymamışdım. Kim sənə kəz baxdı da bağlar? Burada bağlar sözü bizim rədifdir. Niyə? Çünki biz nə deyirik? Deyirik ki, hər bəndin sonunda təkrarlanan və bütün bəndlərdə yeni qafiyədən sonra təkrarlanan. Mən ki səndən doymamışdım, quş qonmağa qoymamışdım, bir almanı soymamışdım. Kim sənə kəz baxdı? Bağlar. Yəni deyir, bağlar, sənin bir almanı belə soymamışdım. Söhbət burada vətəndən gedir. Bağ deyəndə burada vətəndən gedir söhbət. Deyir, mən heç nə səndən doymamışdım. Yəni, cümhuriyyəti nəzərdə saxlaya bilərik. Gəlir, məsələ toxunur olar, hər dəfəsində də bunu deyirəm. Mən ki səndən doymamışdım, quş qonmağa qoymamışdım, bir almanı soymamışdım. Yəni, hələ sənin bir almanı yeməmişdik, hələ səndən doymamışdıq. Kim sənə kəz baxdı, bağla. Dalğınam mən belə baxda, ürəyim qan laxta laxta, bax ki, kimlər çıxdı taxta, küstü kimin baxdı, bağlar. Çıxmamış gün, atmamış dan. Qanlı bir toz qalxdı yoldan, qoç igitlər oldu qoldan, qanlı kəfən taxtı, bağlar. Demək istəyir ki, yəni, bu qədər mübarizə, bu qədər igitlərin qolundan olması, qanlı kəfən taxılması, yəni ölkəmizi xilas edə bilmədi. Yəni ölkədəki qaynayan kini bu misralarda onun dilindən, onun səsindən eşidirik biz. Bu mahnının sözləri idi. Bunu Sara belədir, oxuyur. Sonra baxaq, dördüncü hissə. Sara susunca Xaqan xırıldayıb bağırdı. Hey, mən Saranın əlindən istərəm bir qədəh mey. Zaten içmişdi. İstəyirdi ki, bir qədəh mey də mən bunu əlindən içmək istəyirəm. Bir oxla ayrılmışdı Sara nişanlısından. Aha, buradan artıq Saranın şəxsi həyatı ilə məsələlərə yer verilib. Çünki onun nişanlısını bir oxla öldürmüşdülər. Onun da adı Arqun idi, Arqun. Bir oxla ayrılmışdı Sara nişanlısından. Düşündü, intiqam al, gəl onun qanlısından. Qanlısı kim idi? Qalib Şah idi. Onun qarşısında və ondan şərab istəyir. Yəni, bunu düşünən Saradır. Düşünür ki, intiqam almaq ola bilər də. Burada mən Arqunun intiqamını ala bilərəm. Arqunu görməmişdi son nəfəsdə gülərkən. Yəni, Arqunu heç son nəfəsində ölən zaman da görməyib. İndi görmək istədi cəlladını ölərkən, deyir, Arqunu son nəfəsində gülərkən görməmişdi. İndi şans düşüb ki, cəlladı ölərkən görsün. Fırlatdı bir qəhqəhə, çılğınca qalxdı birdən. Arqun, sən olmadıqda yaşamaram, necə, yaşayaram necə mən? Arqun, yetiş hardasan? Qaldır mənim qolumdan, qurtarım öz yurdumu həqarətdən, zülümdən. Sanki bunu, belə deyək də, Sara ifadə eləyir. Sara süzdü bir daha, əlində gülgün qədəh. Süzdü deyəndə, yəni oynayır da, rəqs eləyir orada. Sara süzdü, yəni görünür ki, orada oynamaq məsələsi var. Yəni oynadığını hiss eləyirik burada. Sara süzdü bir daha, əlində gülgün qədəh. Rəqqasələr də qalxıb başlayınca süzməyə. İti bir hərəkətlə zəhir qatdı tezməyə. Yəni, qalib şahın, yəni o zulüm verən şahın meyinə, yəni şərabına zəhər qatdı. İndi onun halını gücdür gətirməkdir. Yəni, indi deyir onun, yəni
çox risk eləyibdir. Belə cəsarətli addım atıb. Hə, bunu biz cəsarətli addımına görə Firəngiz Noxtayel oğuldakı Firəngiz oxşada bilərik. Bir də ki, Gülbahar obrazı, anamın kitab əsərindəki obrazı oxşar götürə bilərik. Niyə görə? Çünki orada da cəsarətli addım atmaq məsələsi var. Deyir ki, zəhər qatı tezmək. İndi onun halını gücdür gətirməkdir. İndi məsələ arasında da bunu verməlidir ona. Artıq bunu necə təqdim eləyəcək? Qorxur. Ürək çırpıntısından çapqınlandı mey belə. Yəni demək ki, yəni qorxa-qorxa, çəkinə-çəkinə. Yəni ürək çırpıntısından mey əlində əsir də belə titriyir, çalxalanır. Qadınlıq qorxusundan yarıldı gülgün dodaq. Yəni dodağı çatlayır qorxusundan. Yanaşdı titrəyişlə düşmən şaha bir sayaq. Qansız dodaqları ilə öptü şahın əlindən. Təbii ki, bu onun öz məqsədini reallaşdırmaq üçün həyata keçirdiydi. Öptü şahın əlindən. Buyursun padişahım. Yəni, o öz əməli, öz işini yerinə yetirməkdən, öz istəyinə nail olmaqdan ötürü bunu eləyir. Amma istəyərək təbii ki, yox. Buyursun padişahım. Təbii ki, bu bir dırnaq arasıdır. Zorla çıxdı. Yəni, zorla deyir ki, buyursun padişahım. Sən çoxdan içməliydin bu gülgün zəhri. Ey şahmarı sağ buraxmaq, öldürməmək bir günah. Şahmar ilandır. Deyir, ilanı sağ buraxmaq, öldürməmək də bir günah. Bunu belə vurğuluyor. Yəni, zəhəri verdi. Zəhəri verəndən sonra təbii ki, nə inəyəcək? O dünyalı olacaq. Ölür. Öləndən sonra nə baş verir? Gəlin ona baxaq. Şahı ölmüş görəndə açılan gülgün səhər qarışdı məclis bütün qaçışdı rəqqasələr. Yəni, aləm dəydi bir-birinə də düşünün burada. Qaçışdı rəqqasələr. Ayaqlandı bütün xalq. Yəni, burada ayaqlandı bütün xalq. Arvad uşaq qocalar. Burada ayaqlandı sözü nə mənada işlənib? Yəni, ayaq altında qalmaq məsələsi yox. Burada ayaqlandı, yəni ayağa qalxdı. Yəni, hamı mübarizəyə başladı bir anda. Ayaqlandı bütün xalq. Arvad uşaq qocalar çarpışdı, son gücü ilə düşmən oldu tarimar. Bir qızın hümməti ilə gözəl qız. Həmin ölkə dustaqdan azad oldu, Sara adı xalq üçün ən sevimli ad oldu. Fikir verirsiniz? Yəni, burada o qisas alma, Argunun qisasını almaqdan ötürü şahın qədəhinə mey tök, meyinə daha doğrusu zəhər tökür, ona verir, o zəhərlənin ölür. Sonradan artıq şahın ölmüş olduğunu görəndə aləm dəyər bir-birinə insanlara ayağa qalxır və düşməni tarmar eləyir. Bundan da bir qızın yəni hümməti ilə, bir qızın bu cəsarəti ilə məhz həmin ölkə dustaqdan azad oldu, Sara adı xalq üçün ən sevimli ad oldu. Yəni ölkədə ən sevimli ad Sara adına çevrildi artıq. Azadlıq eşidincə gülümsəmə belə şad. Burada bir maraqlı məqam var. Azadlıq eşidincə gülümsəmə belə şad. Saranın məmləkəti köhnə mənada azad. Yəni, elə bil ki, əvvəlki vəziyyəti elə bil olur da, yəni ölkənin. Köhnə mənada azad. Orada hər şey asılı, qan içən bir kraldan. Sor orada hürriyyəti, baftalı generaldan. Yoxsullar o ölkədə özgəyə can vermədə, hürriyyətin barını tok qarınlar dərmədə. Yəni, ölkədə düzdür. O üsyan oldu, şah öldürüldü və s. Amma yenə də köhnə mənada azadlıq. Yenə də qayıtdı geri. Sən ancaq istibdadın eşitmişsən adına. Bax, alnımda izi var, görmüşəm mən dadını. Bir bu süzgün baxışla bu düşən dağlara bax. Mən bu yaşıl dağlardan illərcə düşdüm İraq. O qanlı günlər hara, bugünkü günlər hara. Gözəl qız, yaxşı vaxtda başladın gül açmağa. Bugün sənin yurdunda nə qul vardır, nə ağa. Sən bu sərbəst göylərin sərbəstsə ulduzusan, qayğısız bir ölkənin qayğı bilməz qızısan. Sərbəstdir alnındakı qıvırcıq tellərin də, sərbəstdir sənin kimi gün görmüş illərin də, elə isə bir də coş, səsin düşsün dağlara, sən kimdən çəkinirsən, qız hara, susmaq hara. Yəni, oxu deyir. Yəni, burada səsli qız yəni, deyəndə söhbət Saradan getmir. Buna diqqət eləyək.
Sonuncu misraları fikir verirsiniz. Yəni sanki bir qıza deyir bunlar ki, yəni bir səsli qıza deyir ki, susma da oxu. Yəni qız hara susma hara. İndi mən bunu nəyə görə deyirəm? Lap başta bir məsələ dedim sizə. Baxın burada belə bir epizodumuz var. Gəlin elə buradakı bu təhlilə diqqət eləyək. Əhməd Cavadın İrəcimli əsərlərindən olan Səsli Qız poemada toxunulan məsələlər çoxdur. Vətənə məhəbbət, azad müstəqil yaşamağın ölkə və vətəndaş üçün hər şeydən vacib olması, işğalçılara dərin nifrət əsərin hər səhifəsində diqqəti cəlb eləyir. Əhməd Cavadın bir vətəndaş kimi, şair kimi milli azadlığa böyük önəm verdiyi məlumdur. Əsərdə epik təsvirlərə geniş yer verilsə də, yadda qalan insan obrazları da yaradılmışdır. Bu obrazların əksəriyyətinin iç dünyası portreti bir neçə kəlmə ilə ifadə edilmişdir. Yəni geyimlər falan göstərilir. Bu eləcə də əsərdəki yığcam təsvirlər obrazlar barədə dolğun təsəvvürün qazanılmasına imkan verir. Oxucunun diqqətini daha çox cəlb edən obraz isə poemanın baş qəhrəmanı Sara'dır. Şair əsərin ilk səhifələrində oxucunun səsli qız adlandırdığı bir qızla tanış edir. Fikir verirsiniz, şair əsərin ilk səhifələrində oxucunun səsli qız adlandırdığı bir qızla tanış edir. Bu qız gözəl səsi ilə şairi heyran edir. Sənin səsin gözəl qız, səslərindən gözəli eşitmədim. Belə səs dünyanı dinləyən. Yəni bura Saranı demir ha. Baş qəhrəman Saradır. Tamam. Amma əsərin əvvəlində bir qızda səsli qız adlandırdığı bir qızdan elə bil ki oxucunu deyir tanış eləyir müəllif. Və burada nə deyir? Sonrakı təsvirlərdən aydın olur ki, bu qızın səsinin şairi cəlb etməsi təsadüfi deyilmiş. Qızın səsi şairə ona görə güclü təsir edibmiş ki, o belə gözəl səsin insanları zülmdən, ölümdən xilas edə biləcəyindən xəbərdar imiş. Şair kitablarda, tarixlərdə Sara haqqında oxuduğu əhvalatı həmin o səsli qıza danışır. Deməli, Sara haqqında məlumat əslində səsli qıza danışılır müəllif tərəfindən. Sara səsli qız deyil. Poemanın sonraki səhifələrindən məlum olur ki, Sara vətənini dərin məhəbbətlə sevən, xalqın azadlığı uğrunda həyatına qurban verməyə hazır olan cəsarətli bir qızdır. Düşmənə yararlanan yaltaq həmyerliləri onun kef məclisinə gətirir və qalib hökmdarı ölkəmizin ulduzu adı ilə təqdim edirlər. İşğal olunmuş ölkədə baş verən qırğın, dağıntı bu qeyrətli qızı sarsıtmışdır. Sarsıtmamışdır, yox, ha, sarsıtmışdır. Dodaqlarının qanı qaçan solğun bənizli Sara yas içindədir. O rəqs etməyinə, mahnı oxumağa məcbur edilir. Sara oxuyur. Onun səsində ölkədə qaynayan kin, mahnının sözlərində isə doğma yurda dərin məhəbbət üsəksini tapıbdır. Yəni deyir axı, mən ki səndən doymamışdım, bir almanı soymamışdım. Saranın qaniçən hökmdarı zəhərləyərək öldürməsi ümumxalq üsyanın başlamasına, nəticədə ölkənin işğaldan azad olmasına səbəb olur. Baxın, diqqətli olun burada nəyə? Ölkədə zəhərləyəndən sonra ölkə azad olmur. Zəhərləyəndən sonra üsyan baş verir. Üsyanın nəticəsində ölkə azad olur. Bax, buna diqqət eləyək. Çünki səbəb nəticə əlaqəsində bax, bunu bəzən səhv yazırıq. Zəhərləyəndən sonra üsyan baş verir. Üsyan baş verəndən sonra isə ölkə azadlığa qovuşur. Qalib hökmdar obrazı poemada az görünsə də oxucu onu qədərincə tanıya bilir. Çünki biz onun haqqında çox geniş görməsək də, amma biz onun necə bir qəddar insan olduğunu görürük. Qanlı əməlləri onun haqqında ətraflı təsəvvür yazır. İşğal etdiyi ölkələrin əhalisini qılıncdan keçirən Xaqan yas içində olan yerli adamların ertəsi gün bayram keçirməyə məcbur edir. Poemadakı təsvir və işarələr bu obrazı əhatəli təhlil etməyə, müəllifin ona münasibətini aydınlaşdırmağa imkan verir. Məğlub hökmdar ölkənin hökmdarı, varlı adamları, din xadimləri barədə poemada deyilənlər onların xarakterini, əməlləri üçün səciyyəvi cəhətləri müəyyənləşdirməyə və qiymətləndirməyə imkan yaradır. Bu əsərin bədii forması haqqında bitkin kompozisiyası, maraqlı süjet xətti olan poema orijinal məcazlara dilinin aydınlığı ilə diqqət cəlb edir. Səsli qıza müraciətlə deyilənlərin əks olunduğu ilk səhifələri poemanın prologu hesab eləyə bilərik. Bunun ardınca əsas hadisənin təsviri başlayır. Bir-biri ilə bağlı olan təsvirlər oxucunu sonra da gərgin vəziyyətdə intizarda saxlamağı bacarır. Əsərdə obrazlığın təmin edilməsi məcazların xüsusi rolu var. Məsələn, orada işlənib billur kimi səs təşbehdir. Ölkənin ağır vəziyyətlərini qanlı mühasirə, hıçqırıqlı diyar kimi təsvir eləyir. Burada hıçqırıqlı qanlı mühasirə epitetdir, hıçqırıqlı diyar epitetdir. Çünki hıçqırıqlı diyar deyəndə, yəni necə diyar? Diyar hıçqırıqlı ola bilməz axı. Həm də burada bir tərəfdən misrada işlənməsindən asılı olaraq
nə də ola bilər? Metonim yan ola bilər. Hıçqırıqlı diyar məsəl üçün susmuşdu. Belə deyək də. Çünki diyar deyəndə insanları nəzərdə tutur. Çünki hıçqıran eyni zamanda insanlardır. Poemada bədiliyin obrazlığın qüvvətləndirilməsinə əhəmiyyətli təsir edən vasitələrdən biri də sözlərin məharətlə istifadə edilməsidir. Yığcam ifadələr işlətməklə təsvir obyektləri dərindən zəngin təsəvvür yaratılmasıdır. İdeya məzmununa görə zəngindir. Vətənin düşmən hücumundan müdafiə edilməsinin vətəndaşlığın şərəfş olması, ölkənin müstəqilliyi, bax bu əsərin toxunan ideyalardır. Vətənin düşmən hücumundan müdafiə edilməsinin vətəndaşın şərəfiş olması, ölkənin müstəqilliyini, xalqın azadlığını heç nə ilə əvəz etmək mümkün olmaması, insanlığın əzilməsinin, insanlığın qədarlarla məhv edilməsinin yol verilməzliyi əsərdə göstərilən ideya məzmunluğunda olan zənginliyi göstərir. Poemanın dərin ictimai siyasi məzmununu duymaq çətin deyildir. Şair tarixlərdə oxuduqlarını yox, vətənində 1920-ci illərdə gördüklərinin onda yaratdığı təəssüratı ürək yanısı ilə hiddət, qəzəf və dərin təəssüf hissi ilə qələmə alır. Poemadakı məğlub ölkədə baş verənlərə azadlığı əlindən yenicə alınmış ölkəmizdə müşahidə olunanların arasında oxşarlıqlar çoxdur. Süverenliyinə, azadlığına qəsd edilmiş Azərbaycan xalqının milli dövlətin devrildiyini günü bayram etməyə təhrik olunurdu. Aha, gəldik, əsas söhbətə çıxdıq. Söhbət deməli Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan gedirmiş. Yerli haliyə isə məcburən gülmək əmri verilmişdi. Belə əziz müəllimlər və hörmətli müəllimliyə namizəd olan şəxslər, şagirdlər, abituriyentlər, ümid edirəm ki, sizə faydam dəydi, kömək oldu. Çalışacağım ki, sizə digər mövzularda da köməkli eləyim. Kanala abunə olmağı, paylaşmağı belə deyim də, unutmayın. Hər kəsə uğurlar arzu edirəm. Sağ olun.